Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində 1-ci Qarabağ müharibəsində 3890 nəfər vətəndaşımız itkin düşmüş şəxs kimi Dövlət Komissiyasında qeydiyyat alınıb. Onlardan 3171 nəfəri hərbiçi, 719 nəfəri mülki şəxsdir. Mülki şəxslər içərisindən 71 nəfəri uşaq, 267 nəfəri qadın, 326 nəfəri yaşlı insanlardır. Bu barədə 30 avqust Beynəlxalq İtkinlər Gününə həsr edilən itkin düşmüş şəxslərin şəxsiyyətinin müəyyən edilməsi, humanitar yanaşma mövzusunda konferansda məlumat verilib. Qeyd edilib ki, 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərdən 872 nəfər, o cümlədən 29 uşaq, 98 qadın və 112 qoca əsir girov götürülüb və ya işğal edilən ərazilərdə qalıblar. Sonradan azad olunan əsir və girovlar həmin şəxsləri sağ gördüklərini təsdiq ediblər. Ermənistan münaqişənin bütün dövrü ərzində bu şəxslər barədə məlumatları beynəlxalq təşkilatlardan gizlədib. Onların sonrakı taleyi barədə məlumat verməkdən yayınıb. O da diqqətə çatdırılıb ki, gələn aydan etibarən Beynəlxalq Qızıl Xaç Komitəsi ilə birlikdə bu sahədə birgə addımlar atılacaq. 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatdan sonra həyata keçirilmiş birgə tədbirlər nəticəsində 1713 Ermənistan hərbçisinin meyidi tapılaraq ərazidən götürülmüş və qarşı tərəfə təhvil verilmişdir. Təəssüf ki, vətən müharibəsində iştirak etmiş 6 hərbiçimizin axtarışı ilə bağlı zərri tədbirlərin keçirilməsinə baxmayaraq, onların sonraki taleyinə aydınlıq gətirmək hələ də mümkün olmamışdır. Ermənistan parlamentinin deputatı, Ermənistan Müdafiə Nazirinin keçmiş müavini, general-leytenant Qagik Melkanyan Ermənistan kütləvi informasiya vasitələrinə verdiyi müsahibəsində 1994-cü ildə Azərbaycan ordusunun həlak olaraq döyüş meydanında qalmış yüzlərlə hərbiçinin dəfn yerini bildiyini ifadə etmişdir. Bununla bağlı beynəlxalq təşkilatların vasitəsilə bizim qarşı tərəfə verdiyimiz sorğular hal-hazıra kimi cavabsız qalmışdır. Münaqişə bitib və Azərbaycan Ermənistanla itkin düşmüş şəxslərlə bağlı da danışıqlar aparır. Brüsseldə danışıqların gündəliyinə itkin düşmüş şəxslərlə bağlı məsələ də daxil edilib. Ermənistan itkin şəxslərin kütləvi qətlə etilməsi ilə bağlı halların hərbi cinayət kimi xarakterizə olan biləcəyindən çəkindiyi üçün kütləvi məzarlıqların yeri barədə məlumatları təqdim etmir. Mina problemi də bu məsələlərin araşdırılmasını ləngidir. Gələn aydan Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə birlikdə bu sahədə birgə addımlar atılacaq.